Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış aktyor ve komediya ustası Mike Epps havalimanında üzerinde içi dolu tapança gəzdirdiyi üçün saxlanılıb. Lentas haber verir ki, beynəlxalq havalimanında aktyorun çantasından 4 patronla dolu Smith Wesson markalı silah tapılıb. Məlumata görə aktyora karşı heç bir ittiham irəli sürülməyib, amma silahı əlindən alınıb. Daha sonra Mark Epis sosial şəbəkə hesabında məsələ ilə bağlı açıqlama verib. Mən üzərimdə daim pul, ziynət əşyaları daşıyıram. İnsanları soyan oğrular isə ətrafda çoxdur. Burada səhv bir şey görmürəm. Özümü qorumaq üçün üzərimdə silah gəzdirirəm, deyə aktyor bildirib.